Müsahibim Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyndir. Fevralın 12-sində prezident administrasiyasının nümayəndələri ilə 2 aydan bir görüşlə bağlı razılığa gəlibsiniz. 2 ay keçib görüş baş tutmayıb. Səbəbi nədir? 2 aydan bir görüşün keçilməsi təklifi Əli Həsənovdan gəlmişdi. Bu İctimai Siyasi Şöbənin müdürü, indi də prezidentin köməkçisidir. Və təşkilatçılıq da onun şöbəsinin üzərindədir. Hələlik elə bir informasiya yoxdur. Yəni, ola bilər ki, bugün sabah hansısa bir məlumat ya lehinə olacaq, amma bugünə məlumat yoxdur. Məndə informasiya var ki, bəzi kontaktlar olub, təklif olunan məsələlər öyrənilir və yəqin hansısa bir məsələ olacaq. Ümumən isə əlbəttə ki, bu hakimiyyətin bu prosesdə ciddi baxılmasının testlərindən biridir. Buyurun. Bu görüşdə seçki islahatlar və siyasi məhbuslarla bağlı məsələlərin müzakirəsi gözlənilirdi. Təklifləriniz nədir? Ümumiyyətlə, hal-hazırdakı bir seçki prosesi əksər ekspertlər o cümlədən biz dialoq adlandırmırıq. Bu daha çox dialoq mühitinin yaradılmasına xidmət edən addımlardır. Və onun da əsas başlıca şərti kimi bu görüşlərdə siyasi məhbusların qeydsiz, şərtsiz azad olunması məsələsi önə çəkilibdir. Bu mövzudan kənarda isə 8 siyasi partiya birləşib mənim də rəhbərlik etdiyim partiyaya daxil olmaqla Azadlıq 2015-ci seçki bloku 2015-ci seçkiləri kontekstində seçki islahatları məsələsini gəlir sürüb. Və böyük ehtimalla da növbəti görüşdə seçki islahatları məsələsi müzakirə olunacaq. Təklifləriniz nədir? Bunun seçki məcəlləsinə, yəni qanunvericilik sahəsində təkliflərin aparılmasından tutmuş, müəyyən siyasi razılıqların əldə olunmasına qədər geniş bir kompleksi əhatə edən təkliflərdir. Bir sıra mediada müxalifət partiya liderlərinin iqtidarla görüşündə əsas səbəbin özləri üçün parlamentdə deputat yeri əldə etməkdən irəli getmədiyini bildirdilər. Münasibətiniz? Yəni, açığı mən buna o qədər də yüksək keyfiyyətli bir təhlil hesab edə bilirəm. Amma əlbəttə ki, müxalifətin əsas vəzifələrindən biri seçkili orqanlara və konkret parlamentə düşməkdən ibarətdir. Və bunun üçün həm islahatların aparılması, həm də müəyyən razılıqların olması, hətta hakimiyyət qüvvələri ilə müəyyən kompromislərin və sazişlərin olmasını da istisna eləmir. Lakin bu təyinatlı bu deputat mandatı əldə eləmək kimi başa düşülməməlidir. Bu bir siyasi proses kimi başa düşülməlidir. Və ölkədə bu avtoriterizmdən demokratiyaya keçid məsələsinə xidmət eləməlidir. Bu kontekstə getməlidir. Ona görə də bəzilərinin bu cür, ola bilsin ki, bu cür düşünür və ya bu cür səmimi bir şəkildə təqdim olunur məsələ, həqiqətə uyğun olan məsələ və ciddi də təhlil deyil. Prezident administrasiyasının bu danışıqlarda səmimiliyinə inanırsınızmı? Biz hesab edirik ki, hər halda istər iqtidar, istərsə də müxalifətin burada ortaq maraq və mənafeləri vardır və hakimiyyət əlbəttə ki, daha çox imitasiya üçün bundan istifadə eləmək istəyir. Müxalifət real nə isə əldə eləmək istəyir. Amma prosesin gedişində nə isə bir orta həddə gəlmək mümkündür. Ölkədə iqtisadi və sosial durumla bağlı narahat edici bəyanatlar səslənməkdədir. Fikrinizcə siyasi məsləhətləşmələrlə yanaşı, sosial və iqtisadi sahədə də münasibətlərin müzakirəsi üçün görüşlər vacibdirmi? Cəmiyyətin rəyi əlbəttə ki, nəzərə alınmalıdır və bu cəmiyyət də geniş anlayışdır və burada hakimiyyətə daxil olmayan ekspertlərin, o cümlədən ekspert olmayan, hətta siyasətçilərin və ictimaiyyət təsir eləyən amillərin də ki, bu böhran bu məsələ ilə sıx şəkildə bağlıdır, yəni öyrənilməlidir. Amma hesab edirəm ki, bu mütəxəssislər tərəfindən əsasən aparılmalıdır. Biz təklif eləmişik ki, bir böhran masası yaradılması bu tipli bir qurum olsun və burada bu məsələlər müntəzəm olaraq müzakirə olunub, bütün təkliflər hər halda nəzərdən keçirilsin. O cümlədən, yəni açıq aydın bütün bizim regionda, o cümlədən Azərbaycanda fəlakət senarilərinin olması bu böhranla əlaqədar gözlənilən məsələdir. O baxımdan da bunun bəziləri də mütləqdir, olacaqdır. Böhranın tam aradan qaldırmaq mümkün deyil. Bunun yumuşatmaq üçün təsirlərini və mümkün qədər bundan tez çıxmaq üçün hesab edilir ki, geniş bir həqiqətən müxtəlif sahələrdə ictimai dialoqa, o cümlədən mütəxəssislər arasındakı ünsiyyətlərə, toplantılara və bunların ictimailəşməsinə ehtiyac var. Siz inanırsınızmı ki, müxalifətin təklifləri ilə hökumət hər hansı bir islahatlara başlayacaqdır? Ümumiyyətlə, bizim indiki iqtidar islahat hakimiyyəti deyil və fundamental hansısa köklü bir islahatlar aparılmasını gözləmək çox çətindir. Amma konkret olaraq iqtisadi sahədə, xüsusən maliyyə iqtisadi sahədə və s. müəyyən vəziyyət elədir ki, müəyyən
dəyişikliklər belə deyək ki, diktə edilir. Məsələn, mənim tərəfdar olduğum mövqe ondan ibarətdir ki, bizdə sürətlə hazırda bu məmur oliqarx sisteminin dağıdılması üçün siyasi və hakimiyyəti və iqtisadi hakimiyyətin bir-birindən mümkün qədər çox ayrılmasına nail olmaq lazımdır. Bu da hazırda ölkədəki iqtisadi bir sahələr monopoliyada, qeyri-qanuni monopoliyada saxlayan məmurların vəzifədən uzaqlaşdırılması və siyasi hakimiyyətin müstəqilliyinin artırılması bu yolla üçün müəyyən proseslər getməlidir. Bu avtoritar şəkildə də aparıla bilər. Məsələn, bu dövlət başçısı tərəfindən, prezident administrasiya tərəfindən bu addımlar atıla bilər. Müəyyən meyllər də hiss olunur, amma əks konservativ indiki situasiyanın saxlanmasının tərəfdarları daha güclü görünür.